Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə. Wagner xüsusi hərbi şirkətin başçısı Yevgeni Prigojin kolonun geriyə səhra düşərgələrinə yola düşdüklərini açıqlayıb. Oxu24.com-un məlumatına görə bunu Xeyşin rəhbəri özünün Telegram kanalında bildirib. O qeyd edib ki, bu addımı qan tökülməməsi üçün atır. Razılaşdırılmış plana müvafiq olaraq səhra düşərgələrinə qayıdır. Bundan əvvəl Belarus Prezidenti Aleksandr Lukashenko'nun Prigojin ilə danışıqlar apardığı barədə məlumat yayılıb. Qeyd olunub ki, Lukashenko ilə Prigojin arasında danışıqlar gün boyu davam edib.